Bizim adi hesablama elementleri kimi kabul etdiyimiz rəqəmlər real hayatın ünsürləri hesabı olunur ve her biri insanın yaradılış səbəbini, onun hayatındaki misiyasını ve taleyini müəyyən edir. Bütün bu fikirlər numerologiya elminin banisi hesabı olunan məşhur filosof Pifagora məxsusdur. Tarixi Misir dövrünə kimi uzanan numerologiya elmi qərb mədəniyyətində olduğu kimi şərq mədəniyyətində də öz təsirini göstərə bildi. Pifagorla başlayan bu elm günümüzdə təkmilləşərək insanların bu sahəyə olan marağını və düşüncələrini daha da artırdı. Bəşəriyyətdə hesablamanın bir neçə növləri var. Baxın, məsəl üçün Pifagor cədvəli anlamı var, İslam dinində əbcəd hesablaması var, Kabala var, Feng Shui var, müxtəlif hesablama növləri var. Mən məşğul olduğum numerologiya qədim Misir devrindən gələn bir hesablama növrüdür. Toplanan rəqəmlər, yaranan kodlar, alınan nəticələr keçmiş və gələcəyimizlə birbaşa bağlı olur. Keçmişi dəyişmək mümkünsüzdür. Amma rəqəmlərin ötürdüyü mənfi və müsbət enerjini istiqamətləndirmək öz əlimizdədir. Buna telefon və maşın nömrələrimizi dəyişməklə başlaya bilərik. Numerologiya nədir? İnsan adı və doğum tarixi əsasında İnsan hesablanmasını eləmək olur, insan tam olaraq xarakterizə eləmək olur və insan həyatında mövcud olan rəqəmlər haqqında məlumat vermək olur. Hansı rəqəmlər olar, hansılar olmaz, bunların hamısını yəni, bilmək olur. Bütün riyazi rəqəmlərin içində nəzərinizə çatdırmaq istəyirəm ki, yeganə mənfi enerji rəqəm hər kəs üçün sıfır rəqəmidir. Hayatımızda olan rəqəmlərin heç biri təsadüfü deyil. Doğum tariximiz üzərində aparılan hesablamalar xarakterimizi, sağlamlığımızı, gücümüzü, məqsədimizi və düşüncələrimizi əks etdirməyə qadirdir. Bütün bunlar numerologiya elminin açarı hesabı olunan Pifagor teoremi ilə hesablanır. Normalda götürəndə sizin haqqınızda biraz məlumat verin. Bədənimizdəki ruhunuz yaşayır 6-cı həyatda. 6-cı həyat 2-ci dekadaya aiddir. Bunun mənası o demək ki, uşaqlı devrindən düşüncə tərziniz hər zaman yaşınıza uyğun olmayıb. Yaşda daha sanki bir böyük insan kimi hər zaman düşünmüsünüz. Çox güclü hiss etmə qabiliyyətiniz var. Dejavü anlamlarını siz tez-tez yaşayırsınız. Harasa gəlində deyirsiniz, deyəsən mən burada uca olmuşam, nə isə işlənə deyirsiniz, mən elə bir bunu eşitmişəm. Hətta yuxularda gördükləriniz belə sizə nə isə bu real həyatdan işarət verməyə çalışır hər zaman. Müəyyən şeylər var ki, onlar rəqəmlərdən asılı deyil. Numerologiya elminin müəyyən bir hadisələrə qarşı yanaşması ilə psixologiyada da insanın müəyyən şeylər takılması tam başqa, tam fərqli bir şeydir. Biz bəzən hansısa hadisənin mənfi tərəfini hansısa rəqəmlə beynimizdə simvolizə edirik və nəticədə də biz həmin rəqəm, biz əslində həmin qorxudan qorxuruq, rəqəmdən yox, həmin hadisədən qorxuruq, ancaq onu rəqəmsallaşdırırıq. Rəqəmlərin həyatımıza təsirini mənfi tərəfə yönləndirmək və totemləşdirmək isə həyatımıza təsirsiz ötüşmür. İnsanlar çox vaxt numerologiyanı hansısa bir izoterika ilə səhv salırlar, nə bilim, bu magik bir şeylərlə səhv salırlar, amma bu sırf hesablama növüdür. Hər bir rəqəmin öz standart anlamı var və hər bir insanın öz doğum tarixi var və öz adı var. Ona görə də bu işin yəni nəsə izoterika və yaxud da hansısa bir başqa digər bir şeylərə bağlamaq düzgün deyil. Bu hesablama növüdür. Numerologiyanın həyatımıza təsirini düzgün şəkildə idarə edərək daima uğura doğru addımlaya bilərik. Çünki həyatda nəyə inanırıqsa onu yaşayırıq. Natəvan Abbaslı, Emin Tağıyev, Səhər Çağı.